Mən məktəbə qədər təhsil açardım, təhsil şirkəti açardım. Mənə elə gəlir ki, yəni bu daha məntiq uyğun olar. Çünki bu saat, yəni hal-hazırki dövrümüzdə uşaqlara verilən təhsil qənaət bəxş deyil. Yəni çox bərbat gündədir desək, yəni kurikulum sistemi ilə. Mən elə gəlir ki, yəni kurikulum sistemini yığışdırmaq lazımdır. Yəni sovetdə keçirilən dərsləri təzədən vermək lazımdır. O sistemi keçirmək lazımdır. Həm də uşaqlar onda çətinlik çəkmirdilər. Yəni asan yolla, yoxsa kurikulum yolla həm mənasızdır, həm də uşaq olmayan məntiqi işə salır beynində. Təhsil bir ocağı açardım. Yəni rəssam, məsələn həmişə uşaq vaxtı rəssam olmaq istirdim. Yəqin ki, yəni elə bir addım atardım. Yəni heykəltaraşlıqla bağlı da, yəni elə bir incə sənətlə bağlı. Aha. Yəni budur. Beauty Center ideyam. Belə başqa hələ başqa ideyalar da var. Amma ən bu dəqiqə odur. Ən vacibi. Mən ən çox elektron avadanlıqlardan uzaq durub kitablarla bağlı layihələr üzərindədim. Yəni bir neçə layihəmiz də var hətta. Ən çox belə şeylər, yəni ki, texnikadan uzaq olan kitablara daha çox sərmayə qoyardım. Yəni, azad kitabxanalar qurardım, məsələn, park ərazilərində daha çox belə qurub insanların kitab oxumağı istəyərdim. Ödənişli qəbul olub oxuya bilməyən tələbələr üçün istəyirəm pul ayrılsın. Sonra çöldə qalan kimsəsizliyim də baxıma ehtiyacı olan insanlar üçün görürük yardıma ehtiyacları var, həqiqətən yardıma ehtiyacı olanları. Sonra belə havalarda məsəl üçün mən daha çox küçədə yaşayan heyvanları fikirləşirəm. Onlar üçün istəyirəm sığınacaqlar ayrılsın. Onlar hamısı bir-bir bölgələrdən yığılsın, yəni aparıb sığınacaqlarda onları təmin eləsinlər sığınacaqla. Bir restoran şəbəkəsi qurardı. Yəni dünyada hər tərəfdə 5 dildə eşidiləsi. Pul verən olsaydı bəlkə də Azərbaycanda elə şirkətlər qurmaq olardı ki, məsələn, sənaye baxımından Azərbaycanda bəzi bağlanmış zavodların yenidən bərpa olunması və cəmaatın işə cəlb olunması ilə bağlı fikirlər irəli sürərdi. Kənd təsərrüfatı belə yaradaram, belə ferma yaradaram, belə bir şeylər real həyata keçirdərəm. Gedərəm rayonda orada kənd təsərrüfatı quraram. Götürdüyüm sərmayəni də doğrudaram da. Təbii ki, təhsil. Təhsilə verilən dəyər ən birincidir, təhsil millətin gələcəyidir. Təhsilə nə qədər böyük sərmayə yatırırlarsa, gələcəkdə bir o qədər faydalı olar, gələcəkdə bir o qədər çox qazanc əldə etmək olar. Dövlətlə iqtisadi gücünü, iqtisadi potensialını artırmaq olar. Təbii ki, bunlar hamısı bağlıdır. Bir daha təkrar edirəm ki, təhsilə mən təhsilə şəxsən sərmayə yatırardım. Yəni əlimi heç cürə qısmazdım. Nə qədər pulum var, qısmazdım. Heyvanlar üçün yəni bəlli sığınacaq yaradardım, yəni böyük ehtimal sərmayəni ora qoyardım.